Bir dər vaxtınız xeyir, hörmətli izləyicilər, AzTV Xəbər efirdədir. Bugün Azərbaycan xalqının tarixinə həm faciəli, həm qəhrəmanlıq, həm də rəşadət səhifəsi kimi yazılan 20 yanvar hadisələrinin il dönümüdür. 20 yanvar faciəsinin 32-ci il dönümü ilə əlaqədar Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Şəhidlər Xiyabanını ziyarət ediblər. Yanvar faciəsinin 32-ci il dönümü ilə əlaqədar Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Şəhidlər Xiyabanında ölkəmizin azadlığı uğrunda həlak olanların xatirəsini yad etdilər. 1990-cı il yanvarın 20-sində ölkəmizə qarşı ərazi iddiaları irəli sürən Ermənistanın təcavüzkarlığından və keçmiş SSR rəhbərliyinin onlara havadarlığından hiddətlənən Bakının küçə və meydanlarına çıxaraq buna qəti etirazını bildirən xalq kütlələrinə qarşı Sovet ordusunun döyüş hissələrinin yenidilməsi Azərbaycanda misli görünməyən faciəyə gətirib çıxartdı. Ölkəsinin ərazi bütövlüyü uğrunda mübarizəyə qalxan dinc əhaliyə divan tutulması, kütləvi terror nəticəsində yüzlərlə günahsız insanın qətlə yetirilməsi və yaralanması totalitar Sovet rejiminin süqutu ərəfəsində onun cinayətkar mahiyyətini bütün dünyaya bir daha nümayiş etdirdi. Təəssüf ki, həm SSRİ, həm də o vaxtki Azərbaycan rəhbərliyi bu qanlı cinayətin bilavasitə təşkilatçıları və iştirakçıları olduqlarından nəinki onun açılması və cinayətkarların məsuliyyətə cəlb olunmasından ötürü tədbirlər görmədi. Əksinə, bu cinayəti ört bastır etmək üçün əllərindən gələni etdilər. 20 yanvar faciəsindən bir gün sonra xalqımızın ümummilli lideri Heydər Əliyevin Azərbaycanın Moskvadakı nümayəndəliyinə gedərək xalqımızın kədərini bölüşməsi və qanlı rejimin Azərbaycanda həyata keçirdiyi bu amansız aksiyanı ifşa etməsi o dövrdə xalqımıza bir dayaq, bir təsəlli oldu. Xalq o ağır günlərdə köməksiz olmadığını hiss etdi. Bir müddət sonra ümummilli lider Heydər Əliyevin təşəbbüsü və rəhbərliyi ilə Naxçıvan Muxtar Respublikasının Ali Soveti 1990-cı il noyabrın 21-də bu hadisəyə ilk dəfə siyasi hüquqi qiymət verdi. Ulu Öndər Heydər Əliyevin ölkə rəhbərliyinə qayıdışından sonra 1994-cü ildə 20 yanvar hadisələri dövlət səviyyəsində siyasi hüquqi qiymətini aldı. Beləliklə, 20 yanvar Azərbaycan xalqının tarixinə fədakarlıq və qəhrəmanlıq zirvəsi kimi daxil oldu. Xalqımız 20-ci yüzyılın sonunda əvəz edilməz qurbanlar verdi, amma əsrlərlə iftihar ediləcək, qürur duyulacaq müstəsna iradə və cəsurluq, milli ruhun sarsılmazlığı ilə müşahidə olunan bir tarix qazandı. İllər keçdi, 20 yanvarın qanlı gecəsində müstəqilliyə yol açanların davamçıları 30 il işğal altında qalan torpaqlarımızı azad etməklə yeni reallıq yaratdı, dəmir yumruq qalib gəldi. Qalib ölkənin vətəndaşı olmaq inanılmaz hissdir və 44 günlük müharibədə misilsiz igidlik nümunələri göstərən müzəffər ordumuz Ali Başkomandanın rəhbəriyyəti altında bütün xalqımıza bu hissi yaşatdı. İndi qalib insan obrazımız yaranıb və bu tarixi biz bir xalq olaraq yazmışıq. Bu özünə inamın, öz gözündə yüksəlməyin təntənəsidir.
Hörmətli izləyicilər, bu dəqiqələrdə 20 yanvar şəhidlərinin xatirəsi ölkə üzrə bir dəqiqəlik sükutla yad olunur. Müxtəlif ərazilərdən birbaşa bağlantıları təqdim edirik. Yanvar 70 ildən sonra xalqımızın azadlıq səsini ucaltdığı, öz suverenliyi, müstəqilliyi uğrunda cəsarət nümayiş etdirdiyi şərəfli bir tarixdir. Bu tarix qanla yazılsa da Azərbaycanın istiqlal yolunun, milli məfkurəmizin azadlıq istəyinin oyanış günüdür. Bu qanlı qadalı, tikanlı yollardan qəhrəmanlıqla, əzimkarlıq və milli qürurla keçən xalqımız bugün məğrurcasına, başucu zəfər yolu ilə Qarabağına, Şuşasına üz tutur. Qəhrəmanlıq tariximizin 20 yanvar səhifəsindən əməkdaşımız Firuzə Nadir danışacaq. Azadlığın şəhidlik zirvəsi, imperiyanın süqutu, Azərbaycanın dövlət müstəqilliyini qazanması yolunda dönüş nöqtəsi, müstəqilliyin doğulan günü. O tarixi, o tarixi hadisələri, o ölümsüzlüyü xatırladır Şəhidlər Xiyabanı. Düz 32 ildir bu zirvədə azadlıq mübarizəmizin tarixi, o tarixi yazanların xatirəsi əbədləşib. Həmin tarixi yenidən vərəqləyirik. Təkcə xatırlamaq üçün yox, həm də unutmamaq üçün. 20 yanvara aparan yol Azərbaycanlıların Ermənistandakı tarixi torpaqlarından növbəti kütləvi deportasiyası, Dağlıq Qarabağın Ermənistana birləşdirilməsi cəhətlərinin geniş vüsət almasından başladı. İmperiyanın işğalçını himayə etməsi xalqın qəzəbi və haqlı etirazı ilə qarşılandı. Sovet rəhbərliyi bu gərginliyin qarşısını almaq əvəzinə xalqımıza qarşı dəhşətli cinayət törətdi. 1990-cı il yanvarın 19-undan 20-sinə keçən gecə Sovet ordusu 5 istiqamətdə Bakıya girdi. Dinc əhali ağır texnika və müxtəlif tipli silahlarla xüsusi qəddarlıqla qətlə yetirildi. Paytaxt və ətraf rayonlarda 143 nəfər öldürüldü, 744 nəfər yaralandı. Həlak olanların arasında qadınlar, uşaqlar, qocalar, tibb işçiləri, alimlər də vardı. Lakin bu faciə xalqın iradəsini sındırmadı, onu daha da mətinləşdirdi. Fövqəladə vəziyyət rejiminə, ona tuşlanan avtomat süngülərinə, tank lüllələrinə məhəl qoymayaraq, yanvarın 22-sində Azadlıq Meydanında matəm yürüşü keçirdi. Şəhidlərini başı üzərində qaldırıb, hörmətlə son mənzilə yola saldı. Bu, xalqın azadlıq hayqıraraq müstəmləkəyə yox deyən, istiqlal uğrunda canından keçən övladlarına sonsuz ehtiramı idi. 20 yanvar günündə xalqın səsinə hər kəsdən əvvəl səs verən isə Ulu Öndər Heydər Əliyev oldu. O, qırğından bir gün sonra, yanvarın 21-də ailə üzvləri ilə birgə Azərbaycanın Moskvadakı daimi nümayəndəliyinə gələrək izdihamlı yığıncaqda çıxış etdi. Xalqı ilə həmrəy olduğunu bildirdi. Я узнал об этом вчера утром. И, естественно, оставаться равнодушным этому событию не смог. Пришел сюда прежде всего для того, чтобы здесь, в постпредствии, который является небольшим куском азербайджанской земли,
в Москве выразить свое соболезнование всему азербайджанскому народу. 20 январь фаджиясиндан сонра о дерхал совет hükümetinin Azerbaycan halkına karşı edilen cinayeti pisledi resmen. Komünist partiyasından çıktı ve onun simasında Azerbaycan halkı lider gördü. Ümummilli liderin imperiyanın mərkəzində attığı bu cəsarətli addımı xalq həmin günlərdə respublikaya rəhbərlik edən şəxslərdə görmədi. Onlar heç yanvarın 22-sində şəhidlərin dəfn mərasiminə də gəlmədilər. 20 yanvar hadisələrinə ümummilli miqyasda siyasi qiymətin verilməsi də Heydər Əliyevin adı ilə bağlıdır. Məhz onun təşəbbüsü ilə 1994-cü il martın 29-unda parlament 20 yanvar hadisələrinə siyasi qiymət verdi. Heydər Əliyev 20 yanvar şəhidlərinin xatirəsini əbədiləşdirdi. 20 yanvar şəhidi fəxri adını təsis etdi. 1998-ci ildə Yanardağdan götürülən alov Ulu Öndərin iştirakı ilə Şəhidlər Xiyabanındakı Əbədi Məşəl abidəsində əbədiyyət qazandı. Bu məşəl də əbədi olacaqdır və daima şəhidlərin qəhrəmanlığını öz odu ilə, alovu ilə dünyaya göstərəcəkdir. Məhz 20 yanvar hadisələrindən sonra xalq öz gələcəyini yalnız Azərbaycanın müstəqilliyində gördü. Xalqımız əvəzedilməz qurbanlar verdi. Lakin əsrlərlə iftihar ediləcək bir tarix qazandı. 20 yanvarın qara, qanlı gecəsindən keçərək böyük cəsarətlə müstəmləkiyə yox dedi. 20-ci əsrin əvvəlində itirdiyi müstəqilliyini yenidən bərpa etdi. Və illər keçdi. Bir vaxtlar bu qanlı qırğına girən erməni barmaqlarını da Azərbaycan əsgəri Qarabağda bir-bir kəsib atdı. 20 yanvar şəhidlərinin müstəqilliyə açdığı yolun davamçıları Qarabağı da eyni mətinlik və qəhrəmanlıqla işğaldan qurtardı. 44 günlük vətən müharibəsində dəmir yumruq qalib gəldi. Xalqımız müzəffər Ali Başkomandan İlham Əliyevin ətrafında bir yumruq kimi birləşərək işğala son qoydu. Heç vaxt tarixdə Azərbaycan belə parlaq zəfər əldə etməmişdir. Heç vaxt tarixdə indiki qədər güclü olmamışdır. Bizim gücümüz birliyimizdədir. Biz birlik nümayiş etdirmişik, əzmkarlıq nümayiş etdirmişik, qəhrəmanlıq nümayiş etdirmişik və bunun nəticəsində dəmir yumruqla düşmənin başını əzib öz doğma torpaqlarımızı azad etmişik. Qarabağ Azərbaycandır, yaşasın Azərbaycan əskəri, yaşasın Azərbaycan. Firuzə Nadir, Lalə Məmmədova, ASTV Xəbər. 20 yanvar hadisələrinə ilk dəfə məhz ümumili lider Heydər Əliyev tərəfindən siyasi hüquqi qiymət verilib. Bu barədə Prezidentin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Haciyev bildirib. Prezidentin köməkçisi həmçinin qeyd edib ki, Ermənistan regionda yaranmış yeni geosiyasi reallıqları qiymətləndirməli və bundan nəticə çıxarmalıdır. Bakı şəhərində törədilmiş bu qırğınların beynəlxalq ictimaiyyətdən gizlədilməsi üçün televiziya və mətbuat imkanları tamamilə məhdudlaşdırılmışdır. Burada beynəlxalq ictimaiyyətə və Bakı qırğınları haqqında, 20 yanvar faciəsi haqqında ilk dolğun və həqiqi məlumata çatdıran rəhmətli Ulu Öndər olmuşdur. Və onun Moskvada Azərbaycan nümayəndəliyinə gələrək, hələ o zaman Sovet hakimiyyəti qüvvədə idi və mövcud idi, hadisələrə qiymət verməsi və beynəlxalq ictimaiyyətə müraciətləri 20 yanvar faciəsi ətrafında formalaşdırılmış informasiya blokadasını darmadağın etmiş oldu. Sonrakı illərdə rəhmətli Ulu Öndərin hakimiyyətdə olduğu dövrdə və ilk günlərindən 20 yanvar faciəsinə respublika səviyyəsində qiymət verildi və Azərbaycan xalqının qəhrəmanlıq sənnaməsi kimi bu bizim tariximizin ayrılmaz bir hissəsidir. Bugünkü günlərdə biz 20 yanvar faciəsini əvvəlkilərdən fərqli olaraq bir ruhda, ahəngdə qeyd edirik. Belə ki, artıq Azərbaycanın torpaqları işğaldan azad olunmuşdur. Məğrur, qürurlu bir xalq olaraq 20 yanvar faciəsinə də tariximizin ayrılmaz hissəsi kimi olaraq baxırıq. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Cənab Prezident tərəfindən Azərbaycan mediası ilə
mediasına geniş bir müsahibəsini vermiş oldu ve bu müsahibədə ölkəmizin ictimai, siyasi, iqtisadi, sosial həyatında duran məsələlər, eləcə də Ermənistanla Azərbaycan arasındakı olan münasibətlər ve münasibətlərin normallaşması ilə əlaqədar media nümayəndələrinin suallarına cavab verdi ve cənab prezident tərəfindən də Ermənistan-Azərbaycan münasibətlərinin normallaşmasının əsasını təşkil edə biləcək məsələlər Ermənistanla Azərbaycan arasında potensial sülh müqaviləsinin imzalanması üzrə danışıqların başlanması ve diğer meselelere toxunuldu. Ve tabii ki bu Ermənistan tarafından müvafiq cevapların verilmesini bize gözləyirik. Ve Ermənistan özü de regionda yaranmış yeni geosiyasi reallıqları düzgün qiymətləndirməli ve buna nəticə çıxarmalıdır. 20 yanvar hadiselerinin 32. il dönümü bölgelerde de qeyd edilir. O zaman Bakıda ve bazı bölgelerde baş verenler hem de əliyalın bir xalqın öz azadlığı için apardığı mübarizəsi qəhrəmanlıq nümunəsidir. Anın mərasimleri də bu ruhda keçirilir. İndi biz Gəncəyə bağlanmağa çalışırıq. Hörmətli izleyiciler, bizimle birbaşa bağlantıda məkdaşımız Xaliq Qurbanlı olmalıdır. Salam Xaliq, buyur. Salam Tural, hər vaxtınız xeyri olsun. Azərbaycan Respublikasının Milli Mücadiləsi, eləcə də Azadlıq Hərəkatının ilkin cücərtisi sayılan 20 yanvar faciəsinin il dönümü Respublikamızın hər yerində olduğu kimi ölkəmizin ikinci böyük şəhəri olan Gəncəmizdə də qeyd olunur və biz hazırda şəhərimizin Şəhidlər Xiyabanındayıq ki, burada səhər saatlarından etibarən Gəncəlilər eləcə də şəhərimizin qonaqları məhz bura gələrək faciə qurbanlarının əziz xatirəsini yad edir. Xatırladım ki, 20 yanvar faciəsinin il dönümü ilə bağlı hazırda bizə canlı bağlantıda bu azadlıq hərəkatımızın Milli mücadiləmizin dəyərləri ilə bağlı bizə tarixçimiz Azad müəllim ətraflı məlumat verəcək. Azad müəllim, xoş gördük sizi. Sağ olun. 20 yanvar faciəsi Azərbaycanın milli mücadiləsinin azadlıq hərəkatında tarixi ilə bağlı zəhmət olunsa məlumat verərik. Bu 20 yanvar faciəsi bizim qəhrəmanlıq tariximizdir. Düzdür, 1990-cı il yanvar ayının 19-undan 20-sinə keçən gecə 131 nəfər günahsız insanlarımız Gülləbaran edildi, vəhşicəsini öldürüldü. Amma bu bizim azadlıq uğrunda, müstəqillik uğrunda apardığımız mübarizənin qurbanları oldular. Çünki 90-cı il müstəqilliyimizin bərpası məhz bugün, 1990-cı il yanvar ayının 20-sindən keçir. Ona görə ki, bu bizim milli şuurumuzun inkişafında, millətin özünün milli özünə dərkində müstəsna rol oynadı. Çünki Azərbaycan xalqı özünün konstitusion hüquqlarını bərpa etmək, həm də o zaman ərazi bütövlüyümüzə bizim düşmənlər hücum etmişdi. Bax, o ərazi bütövlüyümüzü bərpa eləmək, onu qoruyub saxlamaq üçün bu mübarizəyə qoşulmuşlardı. Və o haqq mübarizəsi düzdür. O zamanki Sovet qoşunları, Sovet tankları, zirehli texnikası bunu vəhşicəsinə, bunun qarşısını almağa cəhd göstərdi. Amma bizim azadlıq mübarizəmizi boğa bilmədi. Məqsəd burada ondan ibarət idi. Xalq öz müstəqillik mübarizəsini daha da genişləndirdi. Yanvar ayının 22-sində olan dəfn mərasimi, ümumilli dəfn mərasimi oldu. Və bütün dünya heyrətə gəldi ki, doğrudan da Azərbaycan xalqı nə qədər müstəqilliyə qadir olan bir xalqdır, qəhrəman bir xalqdır. Və eyni zamanda yanvar ayının 22-sində, həmin il 1990-cı il yanvar ayının 22-sində o zaman Moskvada ümumilli lider Heydər Əliyevin Moskvada Azərbaycanın daimi nümayəndəliyinə gəlməsi və o zamanki Sovet rəhbərliyi, SVKB MK-nın baş katibi Qarbaçov başda olmaqla bütün Sovet rəhbərlərinin Azərbaycan xalqının azadlıq mübarizəsində onların qanına əllərini bulaması, onların günahkar olması, onların cəzalandırılmasının cinayətkarların cəzalandırılmasını tələb etməsi və xüsusilə onu vurğuluyorum ki, Azərbaycan xalqının haqq səsini bütün dünya çatdırması məhz onun uzaq görənliyi oldu. O zaman ümummilli lider Heydər Əliyev öz ailəsi ilə birlikdə, ailəsini də özünü də təhlükə altına alaraq bu cür çıxış etməsi doğrudan da Azərbaycan xalqının bir qəhrəman oğlu kimi Azərbaycan xalqının haqq səsini bütün dünyaya çatdırması doğrudan da bizim üçün bir böyük bir şərəfli tarix oldu. Və Azərbaycan xalqı bununla bütün dünyaya göstərdi ki, bu Azərbaycan xalqı mütləq müstəqilliyə gedəcək. Bu xalq imperiya dağılırdı və xalqımız öz müstəqilliyi uğrunda mübarizəni ondan sonra davam elətdirdi və çox keçmədi ki, biz müstəqilliyə nail olduq. Və eyni zamanda o zaman ümumilli lider Heydər Əliyev Naxçıvanda 90-cı ilin yanvar ayında Naxçıvan Ali Soveti adlanırdı onda. Orada
buna hüquqi siyasi qiymət verilməsinin tələb edilməsi və bu barədə mühüm qərarların qəbul edilməsi bir daha onu göstərirdi ki, ulu öndər qətiyyətlidir ki, Azərbaycan xalqının qanına əli bulaşmış o zamanki Sovet rəhbərliyin cinayətkar, bu cinayətkarların hamısı öz cəzasını alsın. Və mən onu da xüsusilə vurğulamaq istəyirəm. Biz bu günləri, bu tariximizi bir qəhrəmanlıq tarixi kimi, şərəf tarixi kimi qeyd edirik. Çünki qürur duyuruq, fəxr edirik. Düzdür, müstəqillik, azadlıq heç vaxt şəhidlər vermədən, qurban vermədən bəli, onu əldə etmək mümkün deyil. Amma çox təəssüflər olsun ki, o dövr ki, bizim şəhidlərimiz 70 il inandığımız Sovet ordusu, güvəndiyimiz bir ordu, çox təəssüflər olsun ki, silahsız insanlara küçələrdə heç gözləmədən zirehli texnika ilə, mən deyərdim, tərkibində də həm də ermənilərdən də ibarət dəstələrin olması və s. Çox belə vəhşicəsinə insanlarımıza qarşı vücud divan tutdular. Biz yenə də deyirəm, biz fəxr eləyirik, qürur duyuruq, şərəf duyuruq bu tariximizdən. Təşəkkür Azad xanım, çox sağ olun, minnətdarıq. Bəli, hörmətli tariximizin qeyd etdiyi kimi, 1990-cı ildə 20 yanvarda xalqımızın başına gətirilən faciə olsa da biz onu bugün bir qürur mənbəyi kimi qeyd edirik və şəhidlərimizin əziz xatirəsini yad edirik, gələcək nəsillərə ötürürük. Xatırladaq ki, 1990-cı il 20 yanvarında Sovet ordusunun xalqımızın azadlıq hərəkatında, milli mücadiləmizdə iştirak edənlərin 131 nəfərini qətlə yetirdi. Daha sonra isə hadisə qurbanlarının sayı artaraq 147 nəfərə çatdı. 800-dən artıq vətəndaşımız isə yaralandı. Ümumilikdə bu tarixi Gəncədə bu cür qeyd edirik. Vətəndaşlarımız əhval ruhiyyə ilə öz şəhidlərinin əziz xatirəsini uca tutur və yad etməkdədir. Tural Gəncədən bu qədər, buyurun, söz yenidən sizlədir. Təşəkkür edirik Xaliq. Hörmətli izləyicilərimiz, vurğulayaq ki, bizimlə birbaşa bağlantıda Xaliq Qurbanlıydı. Gürcüstanda 20 yanvarın 32-ci il dönümü ilə əlaqədar anım tədbiri keçirilib, şəhid ailələri ziyarət olunub. İndi biz Tbilisiyə bağlanırıq, ətraflı məlumatı xüsusi müxbirimiz Şah İsmayıl Şəmmədoğlu çatdıracaq. Salam Şah İsmayıl müəllim, buyurun, eşidirik sizi. Hər vaxtınız xeyir Tural. Bəli, dünyanın bir çox ölkələrində olduğu kimi qonşu Gürcüstanda da 20 yanvar şəhidlərinin xatirəsi ehtiramla yad olunur. Gürcüstanda əslən Gürcüstandan olan 6 nəfər Azərbaycanlı 20 yanvar gecəsində şəhid olub. Onlardan bir nəfər əslən Bolnis rayonunun Faxrari kəndindən olan İlqar Əhmədov doğma yurdunda boyabaşa çatdığı Faxrari kəndində dəfn olunubdur. 5 nəfər isə Azərbaycanda Şəhidlər xiyabanında dəfn olunubdur. Onu demək istərdim ki, səhər saatlarından artıq Azərbaycanın Gürcüstandakı səfirliyinin təşəbbüsü ilə səfir Faiq Quliyevin rəhbərliyi ilə səfirliyin əməkdaşları deməli bütün şəhid ailələrində olublar. Onlar şəhid ailələrini ziyarət ediblər və Bolnis rayonunun Faxrari kəndində dəfn olunan şəhid İlqar Əhmədovun abidəsini ziyarət ediblər və onu da bildirmək istərdim ki, İlqar Əhmədovun qəbir üstü məhz səfirliyimizin yaxından köməkliyi sayəsində yenidən qurulub. Bundan başqa onlar Marinol rayon mərkəzindəki İsmail Mursaqulov, eləcə də Kirəç Muğanında şəhid olmuş Vəfadar Eminovun, eləcə də deməli Sağaraca rayonunun Qaraçöp kəndində və digər şəhidlərimizi ziyarət ediblər və onlara yaxından köməklik göstəriblər. Bundan başqa biz bilirik ki, Gürcüstanda şəhidlərimizin deməli xatirəsinə Sağaraca rayonunda Yormuğanlı kəndinin gələcəyində böyük bir abidə uzaldılıb. Həmin abidə də bu günləri ziyarət olunub və şəhidlərimiz haqqında burada geniş söhbət açılıbdır. Və bundan başqa Azərbaycan Respublikasının Gürcüstandakı səfirliyinin birbaşa yaxından köməkliyi ilə onu da demək istəyirəm ki, hər bir şəhid ailələri heç vaxt Azərbaycan hökumətinin daha doğrusu diqqətindən kənarda qalmır və onlara mütəmadi olaraq yaxından köməklik göstərilir. Hələlik bizdən bu qədər, Tural. Təşəkkür edirik Şah İsmayıl müəllim və hörmətli izləyicilərimiz, qeyd edək ki, bizimlə birbaşa bağlantıda əməkdaşımız Şah İsmayıl Şəmmədoğlu idi. Anım mərasimləri ilə bağlı bağlantılarımızı davam etdirir hörmətli izləyicilər və biz hazırda paytaxtımızdakı Şəhidlər Xiyabanına bağlanırıq. Əməkdaşımız Vəfa Ağabalayeva bizimlə birbaşa bağlantıdadır. Vəfa, buyur, söz səndədir.
Salam, həm sizi, həm tamaşaçıları salamlayıram. Səhər saatlarından artıq bura ziyarət başlayıb və 20 yanvar faciəsini anmaq üçün uşaqdan böyüyə hər kəs bir nəfər kimi məhz həmin gün müstəqilliyimiz istiqamətində, müstəqilliyimizin yolunda atılan addımlardan biri hesab olunan o qanlı 20 yanvar gecəsini xatırlamaq üçün bura üst tutur və bilirsiniz ki, İllər əvvəl, məhz 19-dan 20-sinə keçən gecə 23:30-da Sovet ordusunun ordusu məhz Bakıya daxil oldu və heç bir xalqa xəbərdarlıq etmədən, fövqəladə hal elan olunduğunu demədən onlar amansızcasına bizim həmvətənlərimizi qətlə yetirdi və məhz o gündən bugünə 20 yanvar tarixi Azərbaycan xalqının, Azərbaycanın yaddaşında, xalqın yaddaşında əbədi iz qoyub və biz hər gün artıq bu 20 yanvar faciəsini xatırlayırıq. Orada şəhid olanların şəhid olanların ruhunu əbədi uca tuturuq və hazırda da gördüyünüz kimi buranı ziyarət edirlər. Uşaqdan böyüyə qeyd etdiyim kimi hər kəs gəlir, güləklilləri qoyur, qərənfillər qoyur və yanımda da müsahibim var. O da ziyarət edənlərdən biridir, onun da fikirlərini almaq istəyirəm. Salam, siz də ziyarət edənlərdən birisiniz. Bax, gəlmişsiniz, hava şəraitinə baxmayaraq hər kəs bir nəfər kimi gəlir, ziyarət edir. Buyur, sizin də fikirlərinizi eşidək bundan bağlı. Bir yaşlı nəsil olaraq həmin günləri çox yaxşı xatırlayıram məndə. Yəni 90-cı ilin yanvar ayının ilk günlərində birinci ilk olaraq Sədərəkdə hadisələrin, Sədərək istiqamətində hadisələrin başlaması, sonra da 19-dan 20-sinə keçən gecə Bakının müxtəlif istiqamətlərinə Sovet ordusunun Bakıya şəhərə daxil olması və dinc əhaliyə atəş açması mənim gözlərimin önündədir. Təbii ki, bu Azərbaycan xalqı illər keçsə də bu gün artıq 32 il keçir həmin hadisələr. Ancaq Azərbaycan xalqı bunu unutmayıb və unutmayacaqdır. Çünki bugün bizim həm hüzün günümüzdür, həm də milli qürur günümüzdür. Həmin gün 90-cı il yanvar hadisələri bizi müstəqilliyə apardı, gətirdi. Və bu müstəqilliyi bizə qazandıran məhz bu şəhidlər oldu. Ona görə də hər bir Azərbaycan vətəndaşının milli mənəvi borcudur ki, hər il buranı yad etsin, bu şəhidləri unutmasın. Və xüsusilə mən qeyd etmək istərdim ki, artıq son 2 ildir bu hadisə, yəni bizim hüzün günümüz tam başqa bir formada keçirir və eyni zamanda insanların münasibəti də artıq başqadır. Çünki artıq Qarabağ Azərbaycandır və Qarabağ Azərbaycana qaytarılıb və məhz şəhidlərimizin və ötən 2020-ci ildəki şəhidlərimizin qanı hesabına da biz artıq buna da nail olmuşuq və təbii ki, indi artıq 20 yanvar şəhidlərinin daha çox anmaq və onları yada salmaq və onların xatirəsini daim yada saxlamaq daha böyük borcumuzdur bizim. Bundan sonra da düşünürəm ki, Azərbaycan xalqı heç vaxt bunu unutmayacaqdır. Təşəkkür edirəm, çox sağ olun fikirlərinizə görə və müsahibimin sözünə də qüvvət. Artıq 2 ildir ki, biz 20 yanvar faciəsini tamam başqa formatda qeyd edirik, tamam başqa formatda anırıq. Çünki artıq torpaqlarımız azaddır. Bax, bu şəhidlərimiz, ümumiyyətlə şəhid olan hər bir kəsin ruhu şaddır, çünki artıq Qarabağımız azaddır. O torpaqlar ki, onlar uğrunda şəhid oldular, onlar biz bugün orada mərdanəmiz şəhidlərimizin öz canlarını fəda etməsi yolunda, bax, burada şəhidlərimiz canını fəda etdi. Biz indi o torpaqlarda mərdanə gəzirik. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Ümumiyyətlə, anı mərasimi davam edir, ziyarət edənlər davam edir. İnformasiya yeniləndikcə biz mütəmadi olaraq canlı bağlantılar etməyə çalışacaq. Buyurun, söz yenidən sizdədir. Təşəkkür edirik və Vəfa, minnətdarıq məlumatlara görə hörmətli izləyicilərimiz. Qeyd edək ki, bizimlə birbaşa bağlantı əməkdaşımız Vəfa Ağabalayevaydı. Düz 32 il əvvəl bugün Bakıda sözün əsl mənasında şimal küləyi əsirdi. Bu küləy təəssüf ki, 20-ci əsrin əvvəlində olduğu kimi bu dəfə də özü ilə qar çovğunla yanaşı qan qada da gətirdi. Xalqa azadlığa aparan o müthiş yanvar gecəsini şahidlərin gözü ilə bir daha xatırlayaq. 1990-cı ilin yanvarın 19-unda SSRİ Ali Sovetinin rəyasiyyət heyəti Bakı şəhərində fövqəladə vəziyyət rejimi haqqında fərman imzaladı. Küçəyə çıxmaq qadağan edildi. Ancaq televiziya stansiyasında elektrik təchizatı bloku partladıldığına görə şəhər sakinləri bu qərardan xəbər tutmadılar. Əksər Bakı əhalisi fövqəladə vəziyyət barədə yalnız səhər saat 6-nın yarısında radiodakı elandan və helikopterlərdən səpələnmiş broşurlardan sonra xəbər tutdu.
oldu. Amma artıq gecidir. 1990-cı il yanvarın 20-sinə keçən gecə yarısından etibarən Sovet ordusu 5 istiqamətdən Bakıya girdi. Müsahibim Yusif Musayev həmin gecə təcili yardım briqadasının həkimi kimi hadisələrə şahidlik edib. Biz ümid var idik ki, bu indiyə qədər qulluq göstərdiyimiz doğma Sovet ordusu xalqa əl qaldıra bilməz. Biz bunu əmin elə olmuşduq ki, ola bilməz. Ancaq gedişət onu göstərdi ki, belə deyilmiş, biz yanılmışıq. Həmin gecə Sovet ordusu Moskva prospektində, Suvorov küçəsinin Tbilisi prospekti ilə kəsişməsində, Əlişir Nəvvai və Çapayev küçələrinin kəsişməsində daha amansız davrandı. Salyan kazarması adlanan ərazidə də xeyli azərbaycanlı güllə baran edildi. 28 may küçəsində nə qədər dağıntılar, Rəşid Beyfdovun yuxarı hissələrində, deməli, barrikadalar qurulub, hamısı dağıdılmış, maşınlar divara sıxılmış. Hətta mən çörək maşınını stolbanın başında gördüm, işıq dirəyini. Yarıya qədər tank sıxıb ora yapışdırmışdım. Bütün işıq dirəkləri hamısı əyilmiş, əzilmiş, bərbat gündə. Deməli, yuxarı qalxdıqca da vəziyyət daha da ağırlaşır. Biz mərkəzi stansiyanın qarşısına çatanda ora yağış kimi güllələr yağırdı. Şimdi şəhərə hər yerinə güllə yağırdı. O günlərdə Azərbaycan Səhiyyə Nazirinin verdiyi açıqlamaya əsasən, yanvarın 19-undan 20-sinədək 532 nəfər tibbi yardım almaq üçün Bakıdakı tibb müəssisələrinə müraciət edib. Ayın 21-ində dəqiqləşən məlumatda rəqəmlər 112 ölü, 715 yaralı kimi qeyd olundu. Bütün bu itkilərin fonunda bütöv bir millət birləşmiş, azadlıq, müstəqillik yolunda böyük bir addım atılmışdı. Ayşəm Rüstəmova, Heydər Rəsulzadə, ASTV Xəbər. 32 il əvvəl Bakıda törədilən bəşəri cinayətə Dünya Birliyi tərəfindən bugünədək lazımı hüquqi qiymət verilməyib və ikili standartlar hələ də davam edir. Ombudsman Səbinə Əliyeva jurnalistlərə açıqlamasında belə deyib. Azərbaycan xalqının müstəqilliyə aparan yolun bir başlanğıcı idi. 2020-ci ildə Cənab Prezident Müzəffər Ali Başkomandanın rəhbərliyi ilə əzəli torpaqlarımız işğaldan azad olundu. Tarixi ədalət bərpa olundu. Keçmiş məcburi köçkünlərin öz ata-baba yurdlarına qayıtmaq üçün bir zəmin yaradıldı. Məlumdur ki, bu proses müəyyən səbəblərə görə ləngiyir. Çünki bütün ərazilər minalanıbdır. Biz dəfələrlə bu haqda bütün beynəlxalq qurumlara müraciət etmişik. Lakin təəssüflər hissi ilə qeyd etməliyəm ki, bugünə qədər ikili standartlar hələ də mövcuddur. Türkiyənin Xarici İşlər Naziri Mevlut Çavuşoğlu 20 yanvar hadisələri ilə bağlı Twitter səhifəsində paylaşım edib. Qardaş Azərbaycanın azadlıq yolunda tarixə qeyd edilmiş ən acı xatirələrindən olan 20 yanvar şəhidlərini rəhmət və hörmətlə anaram. Tək millət, tək ürək, tək can, Türkiyə, Azərbaycan deyə paylaşımda bildirilir. Hörmətli izləyicilər, ASTV Xəbərin təqdim etdiyimiz buraxılışı yekunlaşır. Efirimizi isə əsas məsələ proqramı davam etdirəcək. Sağ olun, salamat qalın.